Salam hörmətli izləyicilər, hər kəs xoş gördük. 30 mart 2024-cü il. Gördüyünüz bu alaqara mal, yanı balalı mal satışa çıxıb. Mal sahim dediyinə görə 3 ay yarım da doğub. Altındakı bala gördüyünüz kimi dişidir. Gün ərzində mal sahim dediyinə görə səhər axşam 13-14 litr arası süd verir. Hal-hazırda təxmini ay yarım olar və hərin alıb, yəni boğazdır. Qiymətin 2800 manata deyir mal sahibi. Aşağı yeri var. Hər kəsdə xahiş edirəm. Real alıcılar əlaqə saxlasın. Buyurun, baxın dəyərli izləyicilər. Və hər kəsə öncədən təşəkkürlər.